Əqimis salətə li zikri. Namaz qıl mənim zikrimdən ötəri. O insan ki namaz qılmır və əksərən bu cür deyirlər ki, namaz qılmasam da qəlbim təmizdir. Onlara Quran cavab verir. Bu ayət. Əqimis salətə li zikri. Namaz qıl məni yad eləməkdən ötəri. Quranın başqa ayəsi buyurur. Əla bi zikrillah tətməinnul qulub. Demisən qəlbim təmizdir. Amma Quran buyurur ki, qəlbi ancaq gələ namazla təmizləyəsin. Diqqətli olun. Əla bi zikrillah tətməinnul qulub. Allahın zikri ilə qəlblər xatircəmlik tapar. İki ayəni yanaşı qərar verir. Əqimis salətə li zikri. Allah buyurur, namaz qıl məni yad eləməkdən ötəri, zikirdən ötəri. Sonra o bursaya buyurur ki, əla bi zikrillah. Allahın zikridir ki, qəlblərə aramlıq, xatircəmlik gətirər. Bu insanlara cavabıdır ki, namaz qılmadan iddia edirlər ki, qəlbi təmizdir. Qardaş, illərlə namaz qılan insanın qəlbi təmiz deyil. İndi ona ayın. Buyurur, İnnəs salətə tənhə anil fəhşai vəl münkər. Namaz həqiqətən insanı pislikdən, çirkin işlərdən çəkindirir. Qardaş 50 ildir namaz qılır, 30 ildə amma bildiyini eləyir. Cavab nədir? Çünki əgər onun qıldığı namaz olsaydı, keyfiyyətli namaz olsaydı, namazın normativləri olsa onun qıldığı namazda, onu Quran buyurur, gərək pislikdən çəkindirər. O qardaş əyilib qalxır. Namaz insanı çəkindirir pislikdən. Yəni namazı namaz deyil. Namazının keyfiyyət aşağıdır. Əgər namaz qılır burada, hələ üstündən 2 dəqiqədən sonra bir haram iş görür, qeybət eləyir və s. günahlarla məşğuldur, diqqət eləsin ki, onun namazı namaz deyil. Namazına diqqət eləsin. Çünki Allah Quranda buyurur ki, namaz insanı çirkinlikdən saxlayır. Qalə Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm Mən salla rək'ateyn ləm yuhaddis fihimə nəfsəhu bi şeyin minəd-dünyağufirə ləhu ma təqəddəmə min zəmbi. Allah Rəsulü buyurur, hər kəs çox yox, 2 rəkət namaz qılar. Və dünya işlərində fikri olmayan namaz halında. Biri gəldi bir məscidə, dedi 2 rəkət bu hədisdən sonra. 2 rəkət namaz qılacam, xalis. Allahu Akbar, başladı namaz qılmağa. Baxdı, gördü ki, bu məscidin minarələri yoxdur ki. Bu məsciddə 2 dənə minarə tikmək lazımdır. Bəli, minarənin torpağını oradan getmək lazımdır, kərpicini oradan getmək lazımdır, nə qədər pul lazımdır, ustası. Bir də gördü ki, namaz qutardı. Yəni, 2 rəkət namazda 2 dənə minarə tikib qurtardı. Deyir, biri namaz qılırmış, piş namaz. Namazdan sonra soruşub ki, insandır da olur. Namazın 3 rəkət oldu, yoxsa 4 rəkət. Biri arxadan deyir, ağsaqqalın biri. 3 rəkət oldu. Yəqinən. Deyir, hardan bilirsən? Deyir, çünki mən 4 rəkətli namazda gedirdim bazara, aldıqlarımı alırdım, hamısını qaydırdım evə. Bu namazda mən qayda bilməmişim, hələ yolda qalmışım. Yəni, hələ bilirəm, ondan bilirəm ki, 3 rəkətdir. Azdır. Ali Muhammed Cəmalına salavat olsun. Allah Resulü buyurur ki, hər kəs 2 rəkət namaz qılar. Dünya haqqında fikirləşməyə, dünyanı namazın içinə salmaya. Durursan namaza, şeytan bütün haqq hesabları gətirir sal namaza. İtirdiyi namazda tapırsan,
aldığı namazda alırsan, satdığı namazda satırsan. Çox çətindir ya bu. Biz gülürük, hər oğlun işi deyir namaz qıla. Namazı mən də namaz qılıram, namaz ağır bir şeydir. Əgər hər kəs 2 rəkət namaz qıla, dünyanı onun içinə salmaya, Allah Rəsulü buyurur ki, onun günahları bağışlanır. Qalə Aliyyun aleyhisselam, لَوْ يَعْلَمُ الْمُسَلِّي مَا يَخْشَاهُ مِنَ الرَّحْمَةِ لَمَا رَفَعَ رَأْسَهُ مِنَ السُّجُودِ. Əgər insan, namaz qılan insan, bilseydi namaz halında hansı Allahın hansı rəhməti ona şamildir, bilseydi nə qədər ona rəhmət nazil olur, şamil olur, başın səcdədən qaldırmazdı. Allah Rəsulü buyurdu ki, sizə tanıtdırım ki, insanların ən oğrusu kimdir? Dedilər, ya Resulallah, buyur. Dedi, ən oğru adamdır ki, öz namazından oğurluq edir. Namazı tələm-tələsik edir. Bu, ən oğru insan budur. İbn Abbas Səffin döyüşündə deyir, döyüşün qızğın yerində. Gördüm Həzrət Əmir əleyhissalam baxır göyə. Ya Əmir əl-Müminin, nəyin intizarındasan, nə üçün baxırsan göyə? Ağa buyurur ki, namazın vaxtının intizarını çəkir. Burada, döyüşün qızğın məqamında nə namaz? Axı bizlər bilərik. Həzrət buyurdu ki, hələ mən namaza görə vuruşuram da bu müaviyə ilə. Bizim bax bu döyüşümüz, mübarizəmiz namazı bərpa eləməkdən ötürdür. İndi xatırladacaq ki, Aşura günündə Hüseyn necə namaz qılıbdır. Allah Resulü buyurur ki, لِكُلِّ شَيْءٍ وَجْهٌ وَوَجْهُ دِينُكُمَ الصَّلَاةِ. Hər şeyin bir yüzü var. Kaş insanların da bir yüzü olaydı. Və ən azı indi 2 yüzdür. Kaş hər bir kişinin bir yüzü olar. Hər şeyin bir yüzü var. Sizin de dininizin üzü namazdır. Dinin üzü. İmam Sadiq Aleyhisselam'dan bir nəfər sual edir. Bəndələr üçün ən fəzilətli şey nədir? Ağa buyurur ki, Allah'ı tanıdıqdan sonra, Allah'a mərifət tapdıqdan sonra namaz ən yaxşı, ən əfsəl əməldir.